Hər vaxtınız xeyir olsun. Xırdalanın tam mərkəzində, sürət qadarına yaxın, iki otaqlı, tam təmirli və çıxarışı bir mənzil çəkib sizə təqdim edirik. Mənzilin yerləşməyini görürsüz, prospekt yolun kənarı. Gördüyünüz bu tam storun binasında yerləşir. Bina tam yaşayışlı binadır. Suyu, qazı, işığı, lifti daimi formada istifadə olunur. Deməli, indi qalxaq mənzili çəkib sizə təqdim edim. İzləyicilər, gəlirik mənzilimizə daxil oluruq. Mənzil 3-cü mərtəbədə yerləşir. Ümumi sahəsi 54 kvadrat, çıxarışı əldə, orta mərtəbə, orta blokdur. Təmir yüksək səviyyədə olunub. Özünüz mənzilin təmirini görüb özünüz qiymətləndirəcəksiniz. Deməli, giriş hissəsidir, foyesidir. Foye genişdir. Bura ürəyiniz istəyən ölçüdə mebel yığa bilərsiniz. Və qiymət qeyd edim ki, çox münasib bir qiymətdir. Sağ tərəfdə sanuzeldir. Aksesuarlar yığılıb. Burada bizim yataq otağımızdır. 54 kvadratdır, çıxarışı bir mənzildir, orta mərtəbə, orta blokdur. Satış qiyməti 108 min manatdır. Real alıcıya mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, mənzilə baxmaq istəsəniz, qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Bax, qonaq otağını bir daha çəkək göstərək. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.